Salam, hər vaxtınız xeyir olsun. Əziz televizya tamaşaçıları, Tarix Həqiqətə Faklar verilişi ilə yenidən qarşınızdayıq. Bu gün fevral ayının 9-u 2021-ci il, yəni Azərbaycanın dövlətçilik tarixində mühüm əhəmiyyətə malik olan Naxtəvan Muxtar Respublikasının yaranmasından tam 97 il ötür. Naxtəvan Muxtar Respublikasının yaradılması həm də Azərbaycanın siyasi tarixində əhəmiyyətli və bir o qədər də mühüm hadisədir. Çünki bununla Naxtəvan bir qayda olaraq, yəni əbədi və əzəli olaraq Azərbaycanın tərkib hissəsi kimi öz varlığını qoruyub, saxlayıb və bu günə qədər şərəfli inişaf yolu keçib. Mövzunu isə qonağım tarix üzə fəlsəfə doktoru Qadir Əkbrovla müzakirə edəcəyik. Qadir mənim xoş gəldiyinizi verişimizdə. Xoş gəltdik. Sağ olun. İlkin olaraq mən başlamaq istəyirəm. E, belə deyim, verişimizin əsas müzakirə mövzusundan kəsməzdən öncə ilkin olaraq mən e, bəs eləməyimizi istərdim. Həmin dövrdə, yəni 20-ci əsrin əvvəllərində Ermənlərin məkrəli planlarına, xüsusən də Cənubi Qafqaza gedən ictimai-siyasi proseslərdən və bundan yararlanan Ermənlər təbii ki, həmin e, ərafələrdə Azərbaycanlara qarşı Ərazidələr irəli sürürdülər. Yəni xüsusən də Qaraqabğ bölğəsində, Zəngəzurda, xüsusən Naxçıvanda işğalçı siyasəti yuritmək istəyirdilər və bununla yenə torpaqlar ələ keçirib, burada məskunlaşmaq istəyirdilər. Yəni mən istərdim ki, il sonra həmin məsələlərdən bəs edəyək. Bir məsələni qeyd etmək istəyirəm ki, sizin də qeyd etdiyiniz kimi, hər zaman ermənilər Azərbaycan torpaqlarına ərazi iddiaları olub, məkrli niyyətləri olub və biz bütün tarix boyu bu məsələni, demək olar ki, müşahidə etmişik və son günlərə qədər də müşahidə etdik. E, Bunun da yenə yəni, niyə son günlərə qədər deyirəm? Yəni Erməni iddialarını artıq demək olar ki biz e, Azərbaycan ordusu dəmir yumruqla cavab verdi bu özdə. Demək, ki, Ermənilər bildiyimiz kimi Azərbaycanda hələ 18-ci əsrdən Azərbaycana məskunlaşdırılmağa başlanmışlar. Xüsusilə yenə yəni, Rusiyanın xüsusi planları əsasında yalnız 19-cu əsrdə, yəni Rusiya ilə Qazarlar arasında gedən müharibələrdə və Rusiya ilə Osmanlı arasında gedən müharibələrdə yekun olaraq bağlanmış müqavilələr əsasında Azərbaycanə kütləvi surətdə ermənilər yerləşdirilmişdi. Və Rusiya hökumətinin ən əsas məqsədlərindən biri də buydu ki, erməniləri konkret olaraq Qarabağda, Naxçıvanda və İrəvan bölgəsində yerləşdirsinlər və bu da təbii ki 100 illər sonra üçün hazırlanmış bir plan əsasında həyata keçirilirdi. Və biz bu planın Odu nəticələrini 20-ci əsrin dördün əvvəllərində bəli. Bə. Sonraçda ürdə açıq aşlar gördük və bu proses 100 il davam eladı. Azərbaycan torpaqlarının böyük bir hissəsini işğal altına saldılar və azərbaycanlılara qarşı qətliamlar, qətillər törətdilər və ərazimizin böyük bir hissəsini işğal etdilər. Yəni ermənilər hər zaman məclili niyyətlərini həyata keçirməyə azərbaycanlılara qarşı və bu işdə ermənilərin də bildiyimiz kimi böyük qardaşları var. Onların hava darları var ki bu məsələ ermənilərin gündəliyində duran ən əsas məsələdir ki və onlar özlərinə dırnaq arası böyük Ermənistan yaratmaq iddiası ilə Qafqazda xüsusilə də Azərbaycan torpaqları türklərin məskunlaşdığı torpaqlar hesabına öz niyyətlərini çatmaq belə də deyək ki, ideyalarını irəli sürdülər. Bax bu baxımdan Erməni məsələsi, Ermənilərin Azərbaycanla bağlı ideyaları məsələsi bu gün üçün və bu, bundan sonra da hər zaman Azərbaycan tarixinə aktuallıq qalaqacaq. Çünki nə qədər ki Ermənilər var bu bölgədə, deməyə olarlar ki, hər zaman onlar bizim üçün bir təhlükədir və biz bunları necə ki tarix boyu Biz onların Azərbaycanla qarşı düşmənçiliyin görmüşük və inanırım ki, bundan sonra da onlar heç vaxt bizə qarşı dost ola bilməyəcəklər. Çünki Xocalı soyqırımının törədən bir erməni heç vaxt bizə dost ola bilməz. Ermənlər bu məcəllə siyasəti daha çox özünü göstərər. Azərbaycan xalq hüqumliyyətinin fəaliyyəti dövründə, deyək ki, Naxtəvan ərazi cəhətdən ayrı düşməsi buna imkan verirdi. Yəni ermənlərin işinə yarırdı bu hal. Bəli. Fədiri, bax, məsələn, bax çox düzgün qeyd edirsiniz ki, ermənlərin məsələsi, yəni Azərbaycan torpaqlarına olan ərazi idealları Azərbaycan Xalq Cümhuriyyət dövründə daha qabarıq özünü göstərmişdi. Məsələ burasındaydı ki, demək Azərbaycan Xalq Cümhuriyyətinin yarandığı eyni vaxtda həm də Ermənistanda da müstəqil respublika qurulmuşdu və tarixi Azərbaycan torpaqlarındadır. Bir məsələni qeyd etdim ki, Ermənilərin yaratdığı dövlət Erməni reallığının nəticəsi değildi. Erməni iddiasının nəticəsi idi. Yəni burada erməni faktoru, erməni reallığı yox idi. Sadəcə olaraq kimlərinsə qurduğu bir erməni ideyalarına, ideyaların nəticəsi olan bir erməni dövləti idi. Ermənilər dövlət qurdular. Ermənilər Zəngəzurda ağalığı eləməyə başladılar və Naxçıvan Azərbaycanın əsas hissəsindən demək olar ki, ayrı düşdü. Və Qara Bağda ermənilər başladılar fitnə törətməyə konfliktlər yaratmağa, insanlara qarşı zor tətbiq etməyə, yəni yeni qurulmuş Azərbaycan hökuməti nəyin ki öz daxilində düzgün siyasət aparmaq, dövlət quruculuğu işlərini görmək, bu məsələlərə belə deyək də vaxt ayırdığı bir vaxtda Bir tərəfdən də Erməni fitnecarlığına qarşı ə, tədbirlər görülməli idi. Naxtsivan isə təmirə qalmışdı kənar bir məsələdə. Ermənlər də bundan sərbəst şəkildə istifadə edirdilər və burada əslində Azərbaycan xalq hümletinin əlaqələri var idi, amma o qədər gücü təbii deyil idi. Yəni bu gün bu günün ə, belə deyək də nöqtəyə nəzərindən baxsaq, bu gün məsələn rabitə var və deyək ki, nəqliyyat infrastrukturu var, əlaqələr var. Amma o dövrdə Nəqliyat demək olar ki, 0 dərəcə yenmiş. Çünki Naxçıvanla Azərbaycan digər ərazilərini birləşdirən ə, yollar erməni quldurları ilə dolu idi. Yəni Naxçıvandan Bakıya hər hansı bir, deyək ki, nümayəndə gedirsə, 100% o erməni təxribatçılarının, belə deyək də, silahlı baskınına məruz qalardı. Bu baxımdan Naxçıvanla Azərbaycanın digər əraziləri arasında əlaqə demək olar ki, kəsilmiş vəziyyətdə idi. Bax, elə bu zərurətdən idi ki, Naxçıvanın qorunması Azərbaycan Xalq Cümhuriyyətinin qarşısında duran əsas vəzifə idi. Gözəl mərim, həmin ərəfədə danışarkən əslində Naxçıvanın qorunub-saxlanılmasının bir neçə mərhələyi biz bölə bilərik. Belə ki, məsələn, 1918-ci il iyul ayının 7-sində Türk qoşunları Naxçıvana daxil oldu, Qasım Qarabəşirin başlanı başlığı ilə. Yəni 1918 həmin ilin oktyabr ayına qədər, hansı ki, 1-ci dünya dünya müharibəsindən sonra imzalanan Mudros sazişinə qədər onlar ə, Azərbaycanda, yəni Türk qoşunları Azərbaycanda, o cümlədən Naxçıvanda qalırdı. Bəni. Yəni Amma ki ça sağlam kəsi olsa da yenə də türklər burda Naxtəvanın qorunub saxlanmasında yerli əhali ilə birlikdə bəli e, e, əsas faktdır. Yəni, bəli. Müəllim, yəni bu çox düzgün qeyd edisiz ki, bu əsas faktdır. Naxtəvanın Erməni təcavüzünə qorunmasında bir nömrəli faktlardan biri Türk ordusunun, Türk əsgərlərinin burada qalması idi. Düzdür. I-ci Dünya müharibəsinin nəticəsi olaraq Mudros barışıqı ilə Türk ordusu deməli Azərbaycan torpaqlarını Qafqazdan çıxmalı idi, Azərbaycan torpaqlarını tərk etməli idi. Və o etdi də. Ermənlər bundan sonra daha çox fəaliyyət göstərdi. Ermənlər yəni e, Mudros barışığı ilə Türk qoşununun Qafqazı Azərbaycan tərk etməsindən sonra əlqolu bir az da açıldı. Burada istədişlərini etməyə e, çalışdılar, amma həm yerli xalqın, həm qardaş Türkiyənin, həm də Azərbaycan Xalq Cümhuriyyətinin birgə səyin nəticəsində Naxtəvanın qorunması üçün bir struktur yaradıldı, bir idarə sistemi yaradıldı. Aras düş Respublikası bəli tarix xərclərlə nəzər salanda, yəni bəli. həmin tarix xərclərlə diqqət yetirəndə həmin e, məsələdən sonra, yəni türklərin Naxçıvanı tərk etməsi məsələsindən sonra Azərbaycan Respublikasının noyabrda. yaradılması bölgənin qorunmasında xüsusi əhəmiyyət daşıyır. Bəli, yəni 18-ci oktyobrun 30-unda Mudros barışıq imzalanır və noyabrda Azərbaycan Respublikası Noyabrın 3-ündə, bəli. Bəli. İndi baxın, Azərbaycan Respublikasının fəaliyyəti davam edir 19-cu ilin martına qədər. Yəni fevralda bəli. artıq Naxçıvan Naxçıvan General Qubernatorluğu yaradılırdı və bu Naxçıvan General Qubernatorluğu Azərbaycan Xalq Respublikası dövlətində, hökumətində yaradıldısa, artıq arasında sümfriyatına belə deyək də ehtiyac qalmır. Çünki artıq Naxçıvan artıq General Qubernatorluq var idi və Naxçıvan müdafiə olunurdu Azərbaycan Xalq Respublikası hökumətinin qüvvələri tərəfindən. Həm də yerli Azərbaycan Naxçıvanlıların birbaşa belə deyək də fəaliyyəti nəticəsində Həqiqətən, sözün əsl mənası Naxçıvan cəmaati istər 20-ci əsrin əvvəllərində, istər 20-ci əsrin sonlarında, sonlarında təbiəti ilə də yaxda istənilən dövrdə Naxçıvan cəmaati Naxçıvanlı olduğunu, vətəninə, torpağına necə bağlı olduğunu sübut elədi. Bu bir faktdır. Naxçıvan cəmaati torpağını əziz tutdu və Erməni ə, deyək ki, fitnəsinə, Erməni basqınlarını sinə gərə bildi. Ya yəni, Naxtəvan özü-özünü qorudu o dövr baxımından. Təbii ki, o, azbin, xalq Gələk, Azərbaycan Xalq Cümhuriyyət dövründə də Naxtəvanın qorunması üçün müəyyən addımlar atılmışdı. Cəhə Azərbaycan Xalq Cümhuriyyətinin suqutu ərəfəsində və Azərbaycan Xalq Cümhuriyyətinin suqut etdikdən sonra təbii ki, Naxtəvanda da ə, ondan sonraki mərhələdə sovetləşdirmə aparıldı və Naxtəvan sovetləşdirildi. Ə, bu məsələdən sonra artıq Azərbaycanda ərazi bütövlüyü pozularaq, belə deyək, Zəngəzur mahalı dekabr ayının 1-də ə Ermənistana verildi və bununla Bəli. da Naxtsivan bloka da vəziyyətə düşmüş oldu və belə dəsə müxtariyyətin yaranma zərurətinin əsas səbəblərindən biri məsələ o hadisə idi. Bəli. Çünki Naxtsivanın bloka da düşməsi bu məsələni daha da qabarıq şəkildə ortaya çıxarırdı. Sizin qeyd etdiyiniz kimi, yəni artıq Sovet hakimiyyəti quruldu ə, Qafqazda, o cümlədən Azərbaycanda, iyul ayından axılanda da sovetləşmə prosesi başladı və sovetləşdi Naxtsivan. Naxtsivan sovetləşdikdən sonra demək Sovet ordusunun bir məcəllə siyasətini də burada qeyd etmək lazımdır. Əhsolun dövrdə Zəngəzurda deməli o cümlədən bir çox bölgələrdə erməni qəsbkarlar vardıcı onlar burada talancılıqla məşğul oldular. Sovet hökuməti güyə ki Erməni hərbi birləşmələrini, Erməni Quldur dəstələrini məğlub edib onları Zəngəzurdan qovub çıxarıb Qorusa, Siyana göndərir. Belə bir faktlar var ortada. Amma bir məsələ vardırsa, Sovet hökuməti Sovet ordusu, yəni o dövrün 11-ci ordusu ki vardı, Qırmızı ordusu ki vardı. O ordunun əsas niyyəti heç də Erməni dəstələrini öldürmək, məhv eləmək deyildi. Məqsəd Zəngəzurda Sovet hakimiyyətini bərpa etmək və Zəngəzurun hüquqi müstəvidə Ermənistan'a verməyidir. Yəni iş, işğal faktorunu gizlədirdi. Güya ki Ermənlilər işğal eləmir, yəni Sovet hökumət orqanları burada bir struktur yaradır, idarə sistemiyə yaradır və bura qanuni yolla Ermənistan SSR-ə verilir. Və sizin dediyiniz kimi, dekabr ayında artıq Zəngəzur Ermənlilərə verildi. Və Zəngəzurun Ermənistan'a verilməsi, ilhaq edilməsi artıq Naxtəvanın Azərbaycanın digər ərazilərindən ayrı düşməsinə şərait yaratdı. B bu e, şəraitdən də istifadə edən ermənilər daha da aqressivləşməyə başladı. Çünki burada... məsbunun nəticəsi idi ki, dekabrın 15-də Beybudağ Aşağıdaxtənsi Naxçıvana göndərildi. Bəli. Məsəl on Beybudağ Aşağıdaxtənsi Naxçıvana gəlməsi ki var. O bir faktdır. Özü göstərir ki, orada bir e, haşiya da var. Beybudağ Aşağıdaxtənsi açıq aşərləyir açı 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 ki, Naxçıvanlılar sizi hökumət satıb ermənlərə. Siz özünüz özünüzü qoruyun və siz Nizat yolunuz yeganlıq Türkiyədir və belə bir şey də var idi. Yəni həqiqətən də Naxtəvan artıq əldən getmişdi. Yəni Azərbaycan hökuməti, Azərbaycan bolşeviklərinin hökuməti Naxtəvanı faktiki olaraq bir növ ermənlərə hədiyyə etmişdilər. Amma bir məsələ var ki, axı Naxtəvan bir hədiyyə deyil ki, verəsən. Buranın xalqı var. Çünki evdə şaftaq təskinlərinə yazılan bir məktub da var idi. Acəb Naxtəvanın İrmanstan verilməsi xalqın özünə təyin prinsipini pozur, həm də Sovet Azərbaycanının hüquqlarını pozur. Hüquqlarını pozur və hətta orada bir referandum da keçirilib, Naxtsivan yəni, Nax cəmahatının rəsmi istəyi Bəli, var idi 1921-ci yanvarında. Bəli. 90%-dən çox əhali Azərbaycanın, Azərbaycanın tərkibində... tərkibində qalmasına səs vermişdi. Bəli. Yəni bax bu faktların hamısı onu göstərir ki, Naxtsivan ərazi baxımından Azərbaycandan ayrı ola bilməzdi. Azərbaycanın tərkibində bir belə deyilti ərazinin izbahatı vahidi olmalı idi. Çünki bölgənin əhalisinin 90-100% bəlkə də mən deyirdim ki, sırf Azərbaycan türkləri idi. Qadir mənim biz hazırda müxtəriyətə gedən yoldan danışırıq. Yəni bu yolda təbii ki 1921-ci ildə imzalanan hər iki müqavilə var. Naxtaban təhlili, tarih, Tərkə təhlilindən bütün əhəmiyyət daşıyır. Söhbət Moskva və Qars müqavilələrinə gətirəm. Mən istəyirəm biraz o haqqı danışaq. Moskva müqaviləsi, deməli 1921-ci il mart ayında Rusiya ilə Türkiyə arasında imzalanmış bir müqavilə idi. Moskva müqaviləsi Naxçıvan e, inzibati ərazi vahidinin hüquqi səviyyədə muxtar ərazi chimin Azərbaycanın tərkibində olmasını təsdiq edirdi. Yenə də deyim, Moskva müqaviləsi çox böyük əhəmiyyətli müqavilə idi. Və burada məsələyə diqqət yetirək. Naxçıvanın Azərbaycanın ərazisi olduğu təsdiqi Ayrı məsələdir. Naxtəvanın müxtar ərazi olduğu məsələsi ayrı məsələdir. Yəni Naxtəvan Müxtar Respublikası ki, yaradılacaq 1924-cü ildə, yəni fevralın 9-unda, həmin 24-cü ildə yaradılmış Naxtəvan Müxtar Respublikasının müxtəriyət statusu elə Moskvada var idi. Moskvada var idi. Və bu müqavilə sonradan Qarşda öz təsdiqin. Yəni belə desə ilk növbədə orada. Bəli, orada olunurdu, yəni təsdiqin tapılıb. Və zaman gec sizə daha də möhkəmləndirilirdi bu. Bəli, adı. bəli. Və 1921-ci ildə, yəni 13 oktyabrda Qarşda Rusiya, Türkiyə, Azərbaycan, Gürcüstan və Ermənistan 5 ölkə. Respubikaların, bəli, 5 ölkənin imzaladığı müddətsiz müqavilədir. Yəni Qarş müqaviləsi müddətsiz müqavilədir. Yəni konkret müddəti yoxdur bunun. Daimi olan bir müqavilədir. Bu beş dövlət beşi də təsdiq edir ki, konkres sərhədlər daxilində Naxtsivanı muxtar ərazi, muxtar dövlət, yəni muxtar respublika kimi bir növ, düzdür? Həmin də orada muxtar respublika demirik biz ona. Yəni bir muxtariyyəti olan ərazi inzibati vahidi kimi Azərbaycanın tərkibinə verilirdi və Azərbaycanın həmin ərazinin, yəni Naxtsivan muxtar ərazisinin üçüncü bir dövlətə güzəştə getməsi qadağan edilirdi. Yəni faktiki olaraq Azərbaycanın himayəsində Naxçıvan müxtər ərazi olaraq təsdiqini tapırdı. Bu proses sonrakı mərhələdə özünü açıq aşə göstərəcək ki, yəni Naxçıvan bir müxtər ərazi olaraq, müxtər e, belə deyək də müxtariyyət olan inzibati vahid olaraq özünü yaşada özündə sosial iqtisadi inkişafla bağlı hər hansı bir qərarlar qəbul edə biləcək gücdə idi. Bax bu baxımdan yəni Moskva qarşı müqaviləsinin sonrakı müxtariyyət prosesi ilə bağlı önəmi bu dərəcədə idi. Qədim Azərbaycan 1924-cü il fevral ayının 9-unda Naxtəvanın müxtəriyyət statusunu təsdiqləməsi məsələsinə mən bir sual vermək istəyirəm. E, müxtəriyyət statusunun əhəmiyyəti nədən ibarətdir? Yəni bu statusun nə kimi əhəmiyyətləri var? Müxtəriyyət deməli bir müstəqil dövlət daxilində özünün daxili sosial iqtisadi idarə etməsi olan deməli idarə formasıdır. Yəni bu müxtar müxtəriyyət ifadəsiçi var daxili dərətmi hüquqna malikdir. Yəni daxili proseslərdə özü müstəqil qərar verə, verə bilər. İstənilən məsələ ilə bağlı. Yəni sosial, iqtisadi, mədəni və digər məsələlər ilə bağlı istədiyi qərarı verə bilər. Amma muxtariyyət olan, yəni muxtar respublika, müstəqil xarici siyasət hüququna malik deyil. Yəni bunu bizim özümüzün deyək ki, biz Azərbaycan tərkibində muxtar respublikayıq. Bəli. Yəni biz e, ölkə muxtar respublika daxilində Mühüm qərarlar qəbul edilir. Yəni sosial iqtisadi inkişafla bağlı müxtar respublika rəhbərliyi çox böyük qərarlar verir. Yəni burada sərəncamlar verilir. Ölkənin iqtisadiyyatının, sosial həyatının inkişafı ilə bağlı bir çox tədbirlər həyata keçirilir. Dövlət əhəmiyyətli tədbirlər həyata keçirə bilər. Amma biz deyək ki, bir müxtar respublika, yəni hər hansı bir müxtar respublika müstəqil şəkildə hansısa bir xarici dövlətlə deyək ki, hərbi, diplomatik danışıqlar apara bilməz. Qardaşım, burada bir sual vermək istəyirəm. 90-cı ilin əvvəllərində Naxtəxmandə qəbul edilmiş qərarlar var. Onların müxtərək respublika statusu ilə nə qədər əlaqəsi var? Məsələn, 1990-cı il, yəni biraz da əvvələ gedə bilərsiniz, 1988-ci ildən Ermənilərin Azərbaycanə qarşı ərazi iddiaları var. Ermənilər nəyinki Azərbaycan torpaqlarını tutmaq, Azərbaycanın milli dəyərlərinə, milli e, belə deyək də, mentalitetinə zərbə vurmoğa çalışırdılar. Yəni biraz desək, bəzi məsələlərdə e, nail ola bildilər də. Məsələn, deyək ki, bizim Qarabağda onlarla, yüzlərlə milli mənəvi dəyərimiz olan məscidlər dağıdıldı. Mədəniyyət ocaqlarımız yoxuldu, kitabxanalarımız dağıldı, məktəblərimiz dağıldı. Yəni bunun sayəsə bu yoxdur. Yəni ermənilər bax bizə bu cür zərbə vurmuşlar. 88-ci ildən başlamış bu proseslərdə bilirsiz ki, Azərbaycan ümmetləri dağılırdı. SSR-in dağıldığı bir dövrdə Azərbaycanda da hakimiyyət daxilində çəkişmələr, e, deyək ki, mərkəzi hakimiyyətə tabe olmama cəhdləri, um, bu kimi faktlar var idi. Yəni bu baxımdan da Qarabağda hadisələr gedirdi. Bakıda 20 yanvar hadisəsi törəyürdü. Yəni bax bunun hamısı bu o deməkdir ki, həmin dövrdə, yəni 90-cı illərin əvvəllərində bir növ Azərbaycanda hakimiyyətsizlik var idi. 1990-cı ildə Naxçıvanda mühüm qərarlar qəbul olunur. Naxçıvan Ali Məclisi üç rəngli Azərbaycan bayrağını rəsmi dövlət bayrağı elan edir. Yə yani bu müxtəlifətin bizə verdiyi imkanlar də əsl. Bəli, aslında, bəli belə, əgər mi? biz muxtar dövlət olmasaydı Baxın, müxtərisliki olmasaydı bizim o hüquqi statusumuz yox idi ki, biz özümüzə məsələn, baxın, Azərbaycan Xalq Cümhuriyyətinin özündə qərər də belə gedir ki, Naxtəvan Müxtərisliki Ali Məclisi Azərbaycan Xalq Cümhuriyyətinin üçrəkli dövlət bayrağının özünün ə, müstəqil dövlət bayrağı elan edir. Yəni bu müxtəriyətin hüquqi, belə deyək də, əsası var idi, hüquqi əsasları çərçivəsində qəbul etdiyi bir qərarıdır. Veriləmir qanunudur. Bax bundan sonra məsələn, niyə deyirik Azərbaycan Müstəqil Azərbaycan Respublikasında qəbul edilmiş bir çox qərarlar ölkə əhəmiyyətli, Azərbaycan əhəmiyyətli bir çox qərarlar, qəbul etmiş qanunlar Naxçıvandan qaynaqlanırdı. Yəni Azərbaycanın düzdür 1991-ci il 18 oktyabrda deyək ki Azərbaycan dövlət müstəqilliyini qazandı. Hətta o müstəqilliyin alınması ilə bağlı ümummilli liderimiz Heydər Əliyevin çox gözəl fikirləri vardı ki, Azərbaycan özünün sonrakı təhsil məsələsini 91-ci il 18 oktyabrda belə deyək həll etdi. Alqışladı ümummillərimiz bu məsələni. Amma bir məsələ vardı ki, Azərbaycanda baş verən proseslərin bir növ elə bir hüquq bazası Ağstvanddan qaynaqlanırdı. Naxçıvandan müstəqillik meylləri başlayırdı, oyanırdı. Burada atılan mühüm addımlar Azərbaycanın ölkə səviyyəsində qəbul olunurdu. Yəni bax, Həl. muxtar respublikanın muxtariyyətin əhəmiyyətinin bax bu dərəcədə bu məsələdə çox böyük əhəmiyyəti var. Yəni muxtariyyətin dövlətçilik məsələsində Azərbaycan dövlətçiliyi ilə Naxçıvan Muxtar Respublikasının əhəmiyyəti bax bu dərəcədə böyükdür. Qadir müəllim, müasir Naxçıvan modelini muxtariyyətlə necə əlaqələndirirsiniz? Möasir Naftçivanımız, yəni biz bir ölkənin tərkibində müxtəris buqayıq, Azərbaycanın tərkibində müxtəris buqayıq. Amma inanın ki, biz müxtəri Naftçivanımız o qədər yüksək səviyyədə inkişaf edir ki, Naftçivanımız hansısa bir, məsəl Naftçivan şəhərini biz balaca bir şəhərdir, amma dünyanın ən inkişaf etmiş ölkələrinin şəhərləri ilə müqayisə elə bilər. Yəni tam bunu sənə demək lazımdır. Bizim şəhərimizdir deyə demirəm. Bunu hər hansı bir qonaq da gəlib təsdiq edə bilər. Naxtəxan da olan şəhərimizdə olan təmizliyi, abadlaşdırma işlərini, quruculuğu, yəni bütün sahələri Görən həqiqətində təsdiq edir ki, bura bir böyük bir statusu, inzibati statusu, idarətinin statusu olan bir respublikanın mərkəzidir. Qəbul edən və uğurla şəklə izrolunan sosial iqtisadi inşaf proqramlarının bəl. bəhrəsidir. Bu faktiki, yəni göz qabağındadır. Bunu, e, yəni heç kimə demə ehtiyacı yoxdur. O bir söz var, deyir, görünən dağan əbələdci. Kimsə istəyirsə gəlib görsün ki, Naxtəvanda e, müxtariyyət özünü necə göstərir. Buyursun kəndlərimizə, ən zəqor kəndlərimizə getsin. Baxın. Ölkəmizdə, Naxtəvanımızda həyata keçirilən sosial iqtisadi inkişaf, yeni qurulmuş infrastruktur açıq-aça -açıq göstərir ki, müxtar respublikanın öz hüquqları çərçivəsində, hüquqları əsasında qəbul etmiş qərarlar nəticə olaraq nəyi verir? Yəni nəticədə Naxtəvanımız göz qabağındadır ki, ən yüksək səviyyədə inkişaf etmiş bir formadadır. Yəni bax bu müxtəriyətin ən böyük əhəmiyyətidir. Qızımam çox sağ olun. Mən sizə təşəkkürümü bildirirəm ki, verilişimizə iştirak etdiniz. Belə hörmət təmaşası ilə biz bu gün tarix həqiqətə faktlar verilişinin bu sayında Naxtəvanın 1924-cü il fevral ayının 9-unda müxtəriz statusu əldə etməsindən danışdıq. Növbəti verilişlərimizdə görüşməyəm idi. Sağ olun, sağlıqla qalın.